Sabiq Daxili İşlər Naziri həbs edilib. Naxçıvan Muxtar Respublikasının Sabiq Daxili İşlər Naziri General-Leytenant Əhməd Əhmədov Naxçıvanda həbs edilib. Unikal orqan əldə etdiyi məlumata görə Əhməd Əhmədov mənimsəmədə ittiham oldu və məhkəmənin qərarı ilə barəsində 4 ayı həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Əhməd Əhmədov 2017-ci ildə tutduğu vəzifədən azad edilib.